Bismillahirrahmanirrahim. Elhamdülillahillezî cealenâ minel mutemessikîne bi velâyeti Mevlânâ muktedânâ emîrel mûminîn Ali ibn Ebî Talib aleyhisselâm. Selamu erze edeb siz aziz ve değerli El-Zehra kanalının izleyenlerine. Kerbelâ-i Muallâd-i Çenâr-i Cevâr-i Hazreti Seyyidüşşehadâ aleyhisselam ve Çenâr-ı Cevâr-ı Hazreti Gemerü'l-Eşîre, Gemer-i Munîre Benî Haşim, Ebu'l-Fazl Abbas aleyhisselam Cümâ günü canlı surette bu Kerbelâ bernamesiyle yetişmişik sizin evlerinize ta sizin ürəklərinizi gətirək Kerbelâ-i Muallâ'ya ve Kerbelâ-i Muallâ'nı El-Zehra kanalının təvəssütü ilə gətirək sizin evlərinizə ta siz Seyyid-i Şəhədəni ziyarət eləyənsiniz, ta siz Qəmər-i Munirə Bəni Haşim Əbülfəzl Abbas aleyhisselamı ziyarət eləyib və öz hacətlərinizi Seyyid-i Şəhədədən və Qəmər-i Munirə Bəni Haşim Əbülfəzl Abbas aleyhisselamdan istəyənsiniz. Bura Kərbəla bərnaməsi 32 bölüsüz. Her bernamede, her programda bir mevzuya işare olunur ve bir mevzuya göre söhbet olunur. Bugün de der mevredi İmam-ı Zaman Etzelallah Ta'ala Ferzü Şerif sizlere söhbet olacaktı. Ve o cür ki bilirsiniz, yekşembe, seşembe, pençembe ve cümle saat 8 Kərbəla vaxtı ilə 8:30 İran vaxtı ilə və saat 9 Azərbaycan vaxtı ilə xidmətlərinizə bu proqram irayə olunur. Sizlərdən təşəkkür edirəm. O telefonları ki elisiz, təşəkkür edirəm. O mesajlardan ki göndərisiz, təşəkkür edirəm. O dildarlıqlardan ki verirsiniz və bizim ürəklərimiz qızışır və çoxdur xidmət edirik Əhl-i Beyt aleyhissalama və sizlərin pəyamlarınızdır, telefonlarınızdır ki dünyanın başa başından bizlərə ürək hissisi verir və çoxdur əlaqə tapırıq tam Maarif Əhl-i Beyt aleyhissalama siz əziz Əl-Zəhra kanalının izləyənlərin himayəti ilə dünya yayaq və Kərbəlayı Məhəllani dünya görsədək. Əvvəli bərnamədir, proqramın əvvəlidir. Səlam verək Seyyid-i Şəhədə aleyhissəlamə, səlam verək Həzrəti Qəmərül-Əşirə, Qəmər-i Munirə bəni Haşim, Əbülfəzl Abbas aleyhissəlamə və öz hacətlərinizi istəyin Seyyid-i Şəhədədən, Qəmər-i Munirə bəni Haşimdən, təmamı məriz o mərizələri yad edin, təmam olan için dünyaların dəyişiblər, madehin, zakirin, ulema, fuzela, onlar için haq deyiblər və bir ömr Seyyid-i Şəhədəyə Nuhu oxuyublar, onları da yad edin və İmam zamanımızı cümə günü yad edin və onların niyabətindən, atanazın niyabətindən, İmam zamanın niyabətindən selam verək Hazreti Seyyid-i Şəhədə aleyhissəlamə. Sallallahu aleyk ya Mevla ya Qəmərül-Əşirə. Esselamu aleykə ya ibn Əmirəl-Müminin. Esselamu aleykə ya ibn Ümmül-Bənin. Esselamu aleyke ya Qəmər-i Munirə bəni Haşim. Esselamu aleyke ya Qəmərül-Əşirə. Esselamu aleyke ya Bab-el-Havaiz. Esselamu aleyke ya Əbəl-Fəzl-Əbbas. Ağa canlılar için mərizdirlər, mərizədirlər, xəstədirlər. Xəstəxana quşələrindədirlər, bimaristan quşələrindədirlər. Anan ümmülbəninə xatir, hamısına şəfai acil inayət elə.
Sallallahu aleyk ya Mevlam, ya Ebu Abdillah. Esselamu aleyke ibn Resulillah. Esselamu aleyke ibn Emir el Muminin. Esselamu aleyke ibn Fatimetu Zehra. Esselamu ala al-Husayn ve ala Ali ibn al-Husayn ve ala avlad al-Husayn ve ala ashab al-Husayn. Ya Ebu Abdillah, onlar için oğlad istediler, onlar için çiriftardılar, onlar için ahl-i ayal şermendesidirler, onlar için Kerbela istediler, Kerbela'dan ötürü ahlere esirin. Ya Ebu Abdillah, anan Hazreti Zehra'ya xatir, hamısının hacetin beraberden ve xeyr elə. Aziz Əl-Zəhra kanalının izleyenleri, selam verdik Seyyid-i Şühedaya, selam verdik Hazreti Qəmər-i Munir bəni Haşim, Əbülfəzl Əbbas aleyhisselamə. Mərifət Seyyid-i Şühedə aleyhisselamə, mərifətimiz olmaq, Əhl-i Beyt aleyhisselamın mərifətimiz olmaq, Peyğəmbərə mərifətimiz olmaq, Allaha mərifətimiz olmaq vacibdir və gərək mərifətimiz olsun, tanıyaq. Ki dualarda görmüşsünüz, oxumuşsunuz. Allahümme ərrifni nəfsək. Allah özvü mənə tanıtdır. Əgər özvü mənə tanıtdırmasam, Peyğəmbəri bir tanırmayacağım. Allah Peyğəmbəri mənə tanıtdır. Əgər Peyğəmbəri bir tanımasam, hüccətimi tanımayacağım. Allah hüccətvi mənə tanıtdır, əgər hüccətvi tanıtdırmasan, dinimdən zəlalətə yetişəcəm, qumrah olacağım, xəta gedəcəm. İmam-ı zaman bəhs-i məhdəviyyət, bəhs-i intizar, bəhs-i o şəxsi ki intizar çəkir, müntəzirdir, bir böyük əhəmiyyəti vardır və o cür ki, bülüsüz Peygamber-i Ekrem sallallahu aleyhi ve aleyhi ve sellemden rivayetdir. Herkes İmam-ı Zamanın tanımayan ve dünyadan gedən cahiliyyətdə ölübdir. Yani cahil dünyadan gedibdir. İnşallah ki biz heç birimiz cahil dünyadan getməriq ve İmam-ı Zamanımızı tanıyarıq ve İmam-ı Zamanımıza mədyun olmarıq inşallah. Gərək səyim təlaş oluna və indi bir moqədir ki gərək İmam-ı Zamanımızı tanıyaq, bir haldıyıq ki düşmənani Xudavənd-i Mütal, düşmənani Peyğəmbər Əkrəm, düşmənani Əhl-i Beyt şübhə salırlar. Hər gün bir növ şübhə əfkəni elirlər. Risanələrində, televizyonlarında, radyolarında hər gün şübhə əfkəni elirlər. Vəzifəyi şiyə budur ki, İmam-ı Zamanın taniye və bu şübhələrin qabağında dayanıb və cavab verən. Mekyalul Məkarimdən bugün bir neçə dana mətləb amad eləmişəm ki, inşallah xidmətlərinizə ərz eləyəcəm ki, duayı İmam-ı Zaman, o cür ki, tosə olunubdur ki, İmam-ı Zaman, Əcəlallah Teala Fərəcü Şərifim, dua eləyin, intizarına dua eləyin, bəla rəf olmasına dua eləyin, ta İmam-ı Zamanımız bəladan uzaqlaşsın, bəla İmam-ı Zamandan rəf olsun, dua eləyin. İmam-ı Zamanın zuhurunun tez olmağına dua eləyin. Və çoxlu dualar için dər mürədə İmam-ı Zaman, Əcəlallah, Teala, Fərəcü, Şərif vardı. Bugün təqribən 90 dana mətləb dər mürədə bu için biz için İmam-ı Zamanı dua eləyirik. Biz için
İmam-ı Zaman Ecelallahu Teala Ferecu Şerifin zuhuruna dua edirik. Ne xeyr o bərəkət vardı bizim zindəcanlığımıza, ne xeyr o bərəkət yetişir bizim zindəcanlığımıza, özümüzə. Ki bunları inşallah bugün xidmətlərizə ərz eləyəcəm. Bəli, qəbul əz bu iki bunları başlayaq. Qəbul əz bu iki bu mətalibim xidmətlərizə yetiraq. Bir baləcə hal havayı Kərbəlayı Məllanı görün. Bir baləcə Beynul Hərəmeyni dolanın, qədəm vurun Beynul Hərəmeynidən. Qeydax cəlaq bu mətalibi xidmətlərizə ərz edeyim. Bəli, ziyarət elədi Seyyid-i Şühəda aleyhissəlami və o mətalibi ki, bərəkatı ki bizim zindəcanlığımıza yetişir, bu iki imam zamanımızı dua edirik. Əvvəli budur ki, itaət eləmişik imamımızdan ki, bizlərə tövsiyə eləyiblər ki, imam zamanımızı dua edin və itaət eləmişik imamımızdan, molamızdan və İmam-ı Zamanı dua edirik və buyurublar ki, sizin də fərəciz İmam-ı Zamanın zuhurundadır. Yəni, nə mənə hacətimiz var, müşülümüz vardı. İmam-ı Zaman, Ətəlallah, Teala, Fərəcəl Şərif təşrif gətsələr bu müşülat da aradan gedəcəkdir. İkinci bərəkət ki, bizə var idi, budur ki, İmam zamanı dua eləmək mucib olar ki, bizim nimətlərimiz çoxalsın. Üçüncü bərəkat ki, vardı, budur ki, bizim məhəbbətim qəlbimizi, ürəyimizdəki məhəbbətim Əhl-i Beyt əleyhimussəlama görsədər. Bu iki imam zamanı dua edirik. Dördüncü bərəkatından biri budur ki, intizar fərəci görsədir. Yəni bizim cüz və müntəzirandan görsədirik. Beşinci budur ki, Əhl-i Beyt əleyhimussəlamın əmrin diri saxlamışıq. Altıncı budur ki, bizim duamız ki, imam-ı zamanımızı dua edirik, imam-ı zamanımızın fərəcinə dua edirik. Budur ki, mucib olur ki, şeytan narahat olsun. Yeddinci bərəkətdən biri budur ki, Hazreti Sahibəz-Zaman, İmam-ı Zaman, Əcəlallahu Teala Fərəcəl-Şərif buyurub, hər kəs mənim haqqımdan dua eləsə, mən də onu dua elərəm. Zaman ki, biz İmam zamanımızı dua elərək, İmam zaman buyurub ki, mən də sizləri dua elərəm. İmam zaman, Əcəlallahu Teala Fərəcəl Şərifin şəfaəti qiyamət günü ona şamil olacaqdır.
Peygamber, Peygamber Ekrem sallallahu aleyhi ve aleyhi ve sellemin şefaati kıyamet günü ona şamil olacaktı. İmam-ı zamanımızı dua eləyəndə mucib olur ki, bizim dualarımız istiqabətə yetişsin. İmam-ı zamanı dua eləmək mucib olur ki, dəf-i bəla olsun bizdən. Vəxti İmam-ı zamanımızı dua eləyirik, bizlərdən bəla rəf olur. İmam zamanı dua eləmək mucib olur ki, adamın ruzusu çoxalsın. İmam zamanı dua eləmək bahis olur ki, adamın günahları bağışlansın. İmam zamanı dua eləmək bahis olur ki, müşərrəf olaq İmam zamanımızın xidmətinə ya ayıq halda və ya yuxuda İmam zamanımızı görəm. İmam zamanı dua eləmək bahis olur ki, o zaman ki Hazreti Sahib Əccəlallahu Teala Fərəcü Şərif ricət edirlər bizdən onun rikabında olaq. O ki İmam zamanı dua eləyir, buyururlar Peygamber Əkrəm sallallahu aleyhi ve aleyhi ve sellemin qərdəşlərindən hesab olunur. İmam-ı zamanı dua eləmək budur ki, əhd-i peyman-ı ilahiyə vəfa eləmişik. İmam-ı zamanı dua eləmək mucib olur ki, bizim ömrümüz uzansın. İmam-ı zamanı dua eləmək mucib olur ki, biz hidayət tapaq Quranın işıqlığı ilə. O zaman ki, dünyadan gedirik, o zaman hiç ölüm yaxınlaşıbdır, bizə bir müştuluq verəcəklər, bir müjdə verəcəklər və biz ilə xoşrəftarlıq eləyəcəklər. Onlar için şəb əvvəli qəbridən qorxurlar və onlar için ölümdən qorxurlar, diqqət eləsinlər. Onlar için İmam-ı zaman Əccəlallahu Teala Fərəcü Şərifim çoxdər dua eləyir, mucib olur ki, o zaman için Cənab-ı Əzrail gəldi canımız Allah, onda bizə müjdə verəcəklər və bizlər ilə onlar için müntəzirdilər, onlar için intizar çəkirlər, onlarla xoşrəftarlıq eləyəcəklər. O ki, İmam zamanı dua eləyir, məhbub tərin şəxs olur Allahın yanında. O ki, İmam zaman Əccəlallahu Teala Fərəcü Şərifim dua eləyir, əziz tərin və yaxcı tərin əfraddan olur Peygamber Əkrəm sallallahu aleyhi və aleyhi və səlləmin yanında. O ki, İmam zaman Əccəlallahu Teala Fərəcü Şərifi dua eləyir, əhli behişt olacaqdır. Peygamber Əkrəm sallallahu aleyhi və aleyhi və səlləmin duası onun halinə şamil olacaqdır. Onun pis əməlləri yaxcı əmələ təbdil olacaqdır. Xudavəndi mütəal onun əmalın, ibadətlərin təyid eləyəcəkdir. O ki, İmam-ı zamanın zuhuruna dua edirim, səvabı bir səvabdır ki, elə bir məzlumə köməklik eləyibdir. O ki, İmam-ı zamanı dua edir, bir padaşı verəcəklər, o padaşı ki, Seyyid-i Şəhədə əleyhissəlamın qanın xunxahi eləyibdir. Əmir əl-Muminin Əli ibn Əbi Talib əleyhissəlamın duası onun halinə şamil olacaqdır. Qiyamət günü bedun hesab varid behişt olacaqdır. Qiyamət günü zamanı ki varid oldu behişdə yaxcı hədiyələr alacaqdır.
Buyururlar məclis için İmam-ı Zaman Əcəlallahu Teala Fərəcu Şərif orada dua oluna və İmam-ı Zamanın adına məclis quruna onların duaları müstəcab olacaq və firişdələr Allah'ın mələkəsi o məhəllə gələrlər və onların dualarını müstəcab edirlər. Onların ki İmam-ı Zaman Əcəlallahu Teala Fərəcu Şərifim dua edirlər, firişdələr, Allah'ın mələkəsi onun günahlarının bağışlanmasinə Allah'dan istərlər və dua edirlər. Onun ki İmam-ı Zaman Əcəlallahu Teala Fərəcu Şərifi dua edir, səbəb olur ki, Xudavənd-i Mütəal ondan xursənd olsun. Onun ki İmam-ı Zaman dua edir, bais olur, Peygamber Ekrem sallallahu aleyhi ve aleyhi ve sellem hoşnut olsun. Təqribən neçə dəqiqə vaxtımızdan qalır. Onları da işarə edirlər, bir dəqiqə vaxtımız qalır. Və neçə molid onları da xidmətinizə ərz edeyim. Qiyamət günün onun hesabı rahat olacaqdır. İmam-ı Zamanı dua eləmək bahis olacaq ki, bizdən gəmlər, narahatçılıqlar uzaqlaşsın. İmam-ı Zamanı dua eləmək bahis olur ki, bizim dinimiz, imanımız kamilləşsin. Və idaməyi nöqtələr ki, təqribən 90 dana nöqtə vardır ki, bərəkət vardır ki, İmam-ı Zamanı dua eləyəndə bu 90 dana bərəkət bizim halımızdan şamil olur. Kərbəlayı Valla cümə günüdür. Hər təşbə təhsilin tərəfindən dua qubəm. Naib-i ziyarəm inşallah gələn bərnamiyəcən. Hər təşbə təhsili Allah'a emanət tapışıram. Allahümme əccəllə vəliyyəkəl fərəc. Ya Ali, mədəd.